Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədr mavini Gözəl Bayramlıdır. Biz onunla referenduma çıxarılacaq məsələlərdə, konstitusiyaya ediləcək dəyişikliklər nə dərəcədə təhlükəli olmasından, həmçinin müxalifətin miting hazırlıqlarından, ölkədəki siyasi durumdan danışacaq. Xoş gəlmisiniz Gözəl xanım. Xoş gəldik. Əvvəlcə soruşaq ki, hansı məsələlərə müxalifət Milli Şura etiraz edəcək? Yəni referenduma çıxarılacaq hansı məsələlər müxalifəti narahat eləyir? Yəni bilirsiniz ki, referenduma təklif olunan konstitusiya dəyişikliklərindən bağlı Milli Şura avqustun əvvəllərində müzakirələr nəticəsində bir bəyanatla çıxış elədi və bəyanatda konstitusiya təklif olunan dəyişikliklərin ümumiyyətlə mövcud konstitusiya ölkənin dövlətçilik prinsiplərinə, Respublika quruluşunun təməlinə tamamilə zidd olduğu barədə bir bəyanatla çıxış elədi və burada da digər təklif olunan maddələr də əsaslandıraraq referendumun da iştirak etməmək barədə qərar qəbul elədi və xalqı referenduma qarşı kütləvi aksiyalarda fəal iştirak etməyə çağırdı. Yeri gəlmişkən, baykot məsələsi nə dərəcədə arzu olunandı? Yəni, bu daha da siyasi mühiti pasivləşdirmirmi? Elə düşünmürəm. Bilirik ki, ölkədə uzun illərdir ki, normal bir seçki mühiti yoxdur. Azərbaycan hakimiyyəti vətəndaşların öz iradəsini ifadə etmək üçün belə bir mühit yaratmayıb və bundan əvvəl keçirilən seçkilərə nəzər salsaq, biz bunun bariz nümunəsini görərik. Məsələn, 2013-cü ilin prezident seçkilərinə zamanı, hətta ATƏT-in müşahidə missiyası belə məntəqələrdə seçkilərin, 58% məntəqələrdə seçkilərin saxtalaşdırılması barədə rəy vermişdi. Ondan sonra keçirilən parlament seçkiləri var, belə ölkədə hər hansı bir seçki abı havası yarada bilmədi. Tamamilə yekinəsək bir seçki prosesi keçirildi və ölkənin aparıcı müxalifət partiyaları bu seçkidən imtina elədilər. Hətta seçkiyə qatılan partiyalar belə seçkinin müəyyən mərhələsində seçki mühitinin normal olmaması və seçicilərin öz iradəsini ifadə eləməmək üçün bəri başdan seçki mühitinin olmadığı qənaətindən seçkini baykot eləmək qənaətinə gəldilər. Və ondan sonra da razılaşaq ki, bu seçki mühitində hər hansı bir dəyişiklik baş verməyib və konstitusiya kimi mühüm bir bizim mühüm bir akta dəyişikliklər zamanı 2 ay müddətində bu prosesi aparmaq, burada ictimai müzakirələr təşkil etmədən, bunun o nə dərəcədə Azərbaycanın hüquq sisteminə, Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalara nə dərəcədə doğru olub-olmadığını araşdırmadan 2 ay müddətində referendum keçirmək, konstitusiya dəyişikliklər təklif eləmək bu birbaşa konstitusiyanın mürtəciləşməsinə xidmət edən bir addım idi və ona görə də mən hesab eləyirəm ki, heç bir halda bu dəstəklənə bilməz, heç bir halda belə konstitusiya aktına təklif olunan belə mürtəci dəyişikliklər Azərbaycan xalqının mənafeyini, Azərbaycan dövlətçiliyinin maraqlarına xidmət eləyə bilməz. 11 sentyabr mitinginə hazırlıqlar nə yerdədir? Milli Şura sabah miting eləyəcək, rayonlardan gələnlər olacaqmı? Yəni, kütləviliyi təmin edə biləcəkmi Milli Şura? 11 sentyabr mitingi bilirsiniz ki, referendumla bağlıdır. Biz uzun müddətdir bu hazırlıqları aparırıq. Avqust ayının 31-də müraciət eləmişdik müvafiq icra strukturuna. Nəhayət, çox gec də olsa dünən mitingə razılıq verilməsi barədə bizə məktubla müraciət olundu və bizim istədiyimiz vaxtda məhsul stadionunda 11 sentyabrda saat 17-dən 19-a qədər miting tamam eləyəcək. Yəni, miting hazırlıqları mən güman eləyirəm ki, yüksək səviyyədə olub. O cümlədən biz nəinki sosial şəbəkələr üzərindən, Bakı şöbəsində olan partiya fəallarından, tərəfdarlarımızdan, eyni zamanda Bakıya yaxın olan rayonlar, da əhatə eləməklə xeyli görüşlər keçirmişik və insanlarımızın miting əhval-ruhiyyəsi onu deməyə əsas verir ki, Milli Şuranın referendumla əlaqədar 11 sentyabr mitingi əvvəlki mitinglərdən daha kütləvi olacaq. Tələblər nə olacaq? Milli Şura hansı şüarlarla itirazını bildirəcək? Mitingimizin tələbləri ilə bizim birbaşa bu məktubumuzda da təsbit olunub. Biz referenduma konstitusiya təklif olunan dəyişikliklərin etiraz eləyirik. Eyni zamanda etiraz eləyirik ölkədə normal seçki mühitinin olmamasına, siyasi məhbusların azadlığa buraxılmasına və acınacaqlı sosial duruma etiraz eləyirik və ona görə də elə bu referendumla bağlı bizim ana şüarımız, əsas şüarımız eyni bir siyasi xarakteri olsa, monarxiyaya yox və talana son. Bilirsiniz ki, Milli Şuranın əvvəlki mitingləri talana son mitingi idi, amma bu dəfə bu referendumla bağlı olduğuna görə monarxiyaya yox şüarı da bura əlavə olunubdur.
Yeri gelmişken, çoxdandır müxalifət düşərgəsində sakitçilik idi, yəni miting falan da keçirilmirdi. Birdən-birə referenduma çox az müddət qalmış Milli Şuranın ardınca da həm də müsavatın da miting elan eləməsi bir çox suallar da yaratdı düşərgədə. Sizcə gec deyildi mi? Yox, məncə gec deyildi. Biz Milli Şura olaraq miting hər zaman bizim müzakirəmizdə olub, müəyyən məsələlərdə bu mitingin keçirilməsində bağlı biz düşünmüşük, müzakirələr aparmışıq. Sadəcə referendum gündəmə gəldi və referendumla bağlı təbii ki, hər xalqın etirazını təşkil eləmək üçün, kütləvi etirazını təşkil eləmək üçün miting zərurəti meydana çıxdı. Və uzun müddətdə bu müzakirələr gedir. Bilirsiniz ki, avqustun əvvəlindən elə biz bəyanat verərkən kütləvi aksiyalar keçirəcəyimiz barədə məlumat vermişdik. Sadəcə burada bir təşviqat qrupları yaranmışdı, müəyyən imza toplama kampaniyasıdır, mərhələlər var. Biz də avqustun 31-də müraciət elədik və təşviqat kampaniyası qutarana qədər də bir neçə miting keçirmək barədə düşünürük. Bir neçə miting. Yeri gəlmişkən, bugünlərdə jurnalist Enla Fətullaya bir iddianan çıxış eləyib ki, referendum ərəfəsində üç ölkənin səfirləri Bakıda ixtişaş yaratmaqda, törətməkdə maraqlı olacaqlar. Bu məsələlərdə daha çox AXCP sədri Əli Kəliminin üzərində fokuslaşıb. Partiya narahat deyilmi bu iddialarda? Təbii ki, biz narahat deyilik. Enla Fətullayevin kimliyi Azərbaycan cəmiyyətinə bəllidir. Enla Fətullayevin iddiaları tamamilə absurd, əsassız olan bir iddialardır. Uzun illərdir ki, təbii ölkədə siyasi partiyalarla zaman-zaman beynəlxalq təşkilatların nümayəndələri, rəhbərləri, o cümlədən səfirlər görüşüblər və bu normaldır, bütün dünyada belədir. İndi miting ərəfəsində üç səfirin Əli Kərimlilə görüşünü və ya Cəmil Həsənlilə görüşünü başqa istiqamətə yönləndirmək əslində Milli Şuranın keçirəcəyi mitingdən narahatçılıqdan doğan bir məsələdir. İctimai rəyi başqa istiqamətə yönləndirmək istəyirlər, amma şükürlər olsun ki, İctimai rəyi heç vaxt Enla Fətullayevi yönləndirmək kimi bir şansı olmayıb, bundan sonra da olmayacaq. Yəni onun yalanlarına kimisə inanacağına mən inanmıram. Yeri gəlmişkən, həbslər ola bilərmi? Məsələn, bu cür iddialardan istifadə edərək hakimiyyət həbslərə başlaya bilərmi? Çünki bəzi ekspertlər iddia edirlər ki, referendumdan sonra kütləvi həbslər ola bilər. Siz nə düşünürsünüz? Yəni bu Azərbaycan hakimiyyətinin addımlarını heç zaman proqnozlaşdırmaq mümkün olmur. Təbii, hətta nəinki referendumdan sonra bilirsiniz ki, bu proseslər başlayan ərəfədə Milli Şura artıq referendumla bağlı aksiyalar keçirəcəyi barədə bəyanat verəndən sonra bizim partiya üzvlərinə, AXCP fəallarına qarşı təzyiqlər, təqiblər başladı və ondan sonra bizim partiyanın iki üzvü bilirsiniz ki, AXCP sədri Əli Kərimlinin köməkçisi, eyni zamanda Azadlığın yayım direktoru Faiq Əmiri və partiyamızın gənc fəallarından biri, Xətai rayon şöbəsi Gənclər Komitəsinin sədri Fuad Əhmətli uydurma ittihamlarla həbs olundu. Amma əslində bunların mahiyyətcə bu referendumla bağlı idi. Partiyanı fəaliyyətinə əngəl olmaq niyyəti idi və hər hansı bir proqnoz vermək çətindir ki, referendumdan sonra Azərbaycan hakimiyyəti bu həbsləri davam etdirəcəkmi? Yəni biz onsuz da Azərbaycan Xalq Cəbhəsi partiyası olaraq Əliyevlərin hakimiyyəti dövründə Azərbaycan Xalq Cəbhəsinin həbssiz, siyasi məhbuslarsız bir günü olmayıb və bundan sonra da onların hakimiyyətdə olacağı illərdə əgər hakimiyyətdə qalacaqlarsa, yenə də onu gözləyirik və mən güman eləyirəm ki, Azərbaycan hakimiyyəti, Azərbaycan Xalq Cəbhəsi partiyasının öz hakimiyyətini ən böyük təhlükə gördüyü üçün belə məsələlərdə məhz Azərbaycan Xalq Cəbhəsi partiyasını hədəf seçir və bu gün də yenidən AXCP sədri hədəfdədir, Azərbaycan Xalq Cəbhəsi partiyası hədəfdədir. AXCP sədri özü də bir müddət əvvəl bildirmişdi ki, həbs təhlükəsi var, mətbuat açıqlamasında bildirmişdi. Təhlükə qalırmı, realdırmı? Bəli, bu həbs təhlükəsi real idi. Azərbaycan hakimiyyəti Faiq Əmirinin maşınının yük yerinə gülən tərəfdarlarına aid bəzi disklər, kitablar qoymaqla əslində bu məsələni partiya sədrinə bağlamaq istəyirdi. Amma cəmiyyət tərəfdən çox ironiyayla qarşılandı. Azərbaycan hakimiyyəti özünün öz iddialarını normal bir qaydada cəmiyyətə təqdim də eləyə bilmədi. Yəni, hamı bildi ki, bu tamamilə absurd bir məsələdir. Halbuki Azərbaycan Xalq Cəbhəsi partiyalı üzvlərini, AXCP sədrini bəzi televiziyalarda bu iddialar getdi. Gülən tərəfdarı kimi göstərən hakimiyyətin özündə bu dəqiqə siyahı var ki, Azərbaycan hakimiyyətinin ən yüksək strukturlarında oturan adamların gülən tərəfdarı olduğu faktı və Türkiyənin dövlət rəhbərləri bu barədə dəfələrlə Azərbaycan hakimiyyətinə müraciət ediblər. Bu iddialar hələ ki dayanıb, amma Əli bəyin həbsi, təhlükəsi müəyyən bir mənada səngisə də, amma mən bayaq qeyd elədiyim ki, bu Azərbaycan
hakimiyyətinin davranışlarını, addımlarını proqnozlaşdırmaq mümkün deyil, hansı addım atacaq. Təbii, indi mitinglərdən sonra Azərbaycan hakimiyyətinin mövqeyini biləcək, hətta mitinglərin kütləvi olmağı çox güman ki, onlarda yenidən qəzəb yaradacaq, yenidən tutaq ki, Əli bəyin həbsini gündəmə gətirə bilərlər. Amma təbii ki, Əli bəyin qeyd elədiyi kimi bu da heç bir nəticə verməyəcək. Azərbaycan Xalq Cəbhəsi Partiyası bir liderin iradəsindən asılı deyil. Əksinə, Azərbaycan Xalq Cəbhəsinin fəaliyyəti, məsələn, iki qat arta bilər. Yəni, artar da, mən buna əminəm. Və Azərbaycan Xalq Cəbhəsinin üzvləri öz missiyaları var. Bu, Azərbaycanda demokratikləşmə, sivil cəmiyyət quruculuğu uğrunda bir mübarizədir. Yəni, bunu heç bir halda yarımçıq qoymaq kimi bir fikrimiz yoxdur. Yəni, Azərbaycan hakimiyyəti Əli Kərimlini həbs etməklə, əksinə, Azərbaycan cəmiyyətinin müqavimət potensialının daha da artmasına xidmət eləmiş olacaq. Əksinə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının güclənməsinə. Mən elə gəlir, Azərbaycan hakimiyyətinə belə şeylər sərf eləmir. Amma bizə sərf eləyir. Bizim qəti qorxumuz yoxdur. Ona görə Əli bəy də heç dedi ki, heç bir həbsiyyət, ölüm belə məni qorxuda bilməz. Yəni, belə şeylər bizi narahat eləmir təbii. Partiyanızda hazırda neçə siyasi məhbusu var? Partiyamızın bizim 12 siyasi məhbusu var. Yəni onlardan biri. Onların azadlığa buraxılması istiqamətində hansı işlər görə bilirsiniz? Onların azadlığa buraxılması istiqamətində biz ümumi bilirsiniz ki, Azərbaycanda 100-ə yaxın siyasi məhbus var. Bizim fəaliyyətimizdə bütün siyasi məhbusların azadlığa buraxılması məsələsi gündəmimizdədir. Hər zaman bu məsələni qaldırırıq. Partiyamızın sədri də beynəlxalq tədbirlərdə, görüşlərdə də bu məsələni daim qaldırır və 100 siyasi məhbusun qeyd-şərsiz biz azad olunmasının tərəfdarıyıq. Yəni, bir əlahiddə ancaq partiya üzvlərimizin həbsdən azad olunması istiqamətində elə bir fəaliyyətimiz yoxdur, amma sadəcə olaraq onların müdafiəsi üçün, onlara sosial şəbəkələrdə dəstək, onların ailələrinin yanında olmaq, onların həbsdə müəyyən dəstək olmaq məqsədindən fəaliyyət göstərir. Amma belə də bütövlükdə Azərbaycan Xalq Cəbhəsi olaraq biz bütün siyasi məhbuslarımızın azadlığa buraxılmasını tələb eləyirik və bir mənalı olaraq onların hamısı azadlığa buraxılmalıdır. Buraxılmalıdır. Qaydaq miting təkliflərinə AXCP-dən daha əvvəl müsavat miting elan eləmişdi, amma AXCP ona qoşulmadı. Ondan bir həftə əvvəl miting təyin elədi. Müsavat rəhbərliyi isə həmin mitingdə iştirak edəcəyini bəyan eləyib. Nə səbəbdən iki aparıcı müxalifət partiyası ölkədə olan iki aparıcı partiya bir yerdə miting eləyə bilmir? Birlikdə qərar verə bilmir, yəni bu cür soruşur. Yəni bilirsiniz, Milli Şura olaraq biz referendumla bağlı konstitusiya dəyişikliklər təklif olunan ilk günlərdə mitinglər keçirmək barədə qərar vermişik. Yəqin xatırlayırsınız, ona görə o mərhələli bir proses gedir, bilirsiniz ki, bu seçki müddətində, baxmayaraq ki, ay müddəti. Müsavat partiyası isə hələ təşəbbüs qrupu yaradıb, imza yaratmaq kampaniyasındaydı. Yəni, biz əvvəlki mövqeyimizdə qalaraq miting barədə müraciət elədik və baxmayaraq ki, bizim də müraciətimiz uzun müddət əvvəl Bakı Şəhər İcra Hakimiyyətinə təqdim olunmuşdu. Baxmayaraq ki, dünən bizə mitinglə bağlı razılaşma olub. Amma belə hesab eləyirəm ki, Milli Şuranın mitinglərinin tələbləri ilə bir tələbdir ki, orada mən elə gəlir Azərbaycan əhalisinin ən azı 95% o mitingin tələblərini müdafiə eləməlidir və o mitingə gəlməlidir. Bu hamının tələbləridir. Ölkədə 5% normal yaşayır, 5% ölkə insanlıq ölkəni bu acınacaqlı duruma gətirib çıxıb, amma ölkənin 95% insanı, əksəriyyəti, məsələn, bölgələrdə olub, bu hakimiyyətdən narazıq. Ona görə hakimiyyətdən narazı olan hər kəs bu mitingə gələ bilər. O cümlədən mən normal qəbul edirəm ki, Müsavat Partiyası öz divanında müsavat üzvlərinin mitingdə iştirakının sərbəst olduğu barədə qərar qəbul edir. Və mən güman eləyirəm ki, doğrudan da ölkəsinin gələcəyini istəyən, bu ölkənin demokratik yolla inkişafını istəyən hər kəs, hər bir partiya bu addım atmalıdır. Hər bir kəs həm fərd olaraq, həm də bu partiyanın bir maraqlarına daha uyğundur ki, belə proseslərdə onlar da yaxından iştirak etsinlər. Bəs ümumilikdə müsavatın birlik, danışıq təkliflərinə AXCP niyə soyuq yanaşır? Yəni, hansı konkret olaraq? Yəni, birlik təkliflərindən dəfələrlə olub bu cür təkliflər, müxalifət düşərgəsində müsavat tərəfindən müəyyən təkliflər olunub, AXCP soyuq yanaşır. Yəni, bizim birlik təkliflərinə Azərbaycan Xalq Cəbhəsi partiyasının soyuq yanaşması barədə fikirləri doğru hesab eləmirəm və bugün biraz geriyə qayıtsaq, İndiyə qədər müxalifətin inteqrasiyası, bir araya gəlməsi, bir istiqamətində Azərbaycan Xalq Cəbhəsi Partiyasının, onun liderinin apardığı fəaliyyət, onun sərgilədiyi mövqe onu deməyə əsas verir ki, yəni daima biz birlik tərəfdar olmuşuq, bu birlikdən yan olmuşuq.
Amma bilirsiniz ki 2013-cü ildə Milli Şura meydana gəldi. Cəmil Həsənli Milli Şuranın vahid namizədi kimi prezident seçkilərində iştirak elədi. Ondan sonraki proseslərdə müəyyən münasibətlərdə belə deyək, Milli Şurada fəaliyyət göstərmək istəməyən partiyalar oldu və onlar Milli Şuranı tərk elədilər. Və bizim isə mövqeyimiz bundan ibarət oldu ki, bu birliyi heç bir formada dağıtmaq olmaz və bu formatla da növbəti proseslərə davam eləmək lazımdır. Yəni, biz öz yerimizdəyik, o istiqamətdə də fəaliyyətimizi davam etdiririk və kiminsə o birliyinin, birlik əleyhinə mövqeyimiz olduğu kimi yəni, fikirlərinin əli sürülməsini doğru hesab eləmirəm. Mən qeyd elədiyim kimi, biz həmin o format hatta bugün də Milli Şuradayıq və kimlərsə o hansı partiyalarsa tərk edəndə də biz onu istəməmişik, təəssüf eləmişik, hətta təklif eləmişik ki, getməsinlər. Burada birgə fəaliyyət göstərək, amma hər partiyanın özünün qərarına da hörmət eləmək zorundayıq. Kimlərsə hesab eləyirsə ayrılıqda fəaliyyət göstərə bilərlər, kimlərsə Milli Şuranın tərkibində, amma buna görə mən düşünürəm ki, Azərbaycan Xalq Cəbhəsi partiyasını ittiham eləmək biraz ədalətsizlikdir. Son olaraq soruşacağam. Milli Şuranın üzvü Sahib Kərimli bugünlərdə 11 sentyabr mitingini mübarizənin imitasiyası adlandırıb. Ümumiyyətlə, bəzi təhlilçilər də bu fikirdədirlər ki, müxalifətin, ümumilikdə müxalifət düşərgəsinin son illərdə apardığı mübarizə imitasiya xarakterlidir. Əks argumentiniz var? Yəni, bəli, mən bu fikirlərlə tamamilə razı deyiləm. İlk növbədə onu qeyd edeyim ki, Sahib Kərimli Milli Şuranın üzvü deyil. Yəni, bilirsiniz ki, Milli Şura yeni formalaşarkən onun strukturu aparıcı müxalifət partiyalarından müəyyən bir kvotadan neçə nəfər, o cümlədən AXCP, Müsavat, digər partiyalar və Sahib Kərimli də həmin Azərbaycan Xalq Cəbhəsi partiyasının kvotasından partiyanın rəisiyyət heyəti üzv olduğuna görə Milli Şuranın üzvü olub və bugün Sahib Kərimli Milli Şuranın üzvü deyil. Cəbhənin üzvüdür mü? Azərbaycan Xalq Cəbhəsi partiyasının sıravi üzvüdür, partiyanın Şəki rayon şöbəsində qeydiyyatdadır. Azərbaycan müxalifətinin fəaliyyətinin imitasiya xarakteri olmasına gəldikdə isə yəni Azərbaycan cəmiyyət Azərbaycan müxalifətinin fəaliyyətini görür. Əgər doğrudan da bir imitasiya xarakteri bir siyasət olsaydı, hələ təkcə bir partiyanın 12 siyasi məhbusu olardı mı? İl ərzində bizim onlarla üzvümüz 25 sutka, 30 sutka, bugün də bizim 25 sutka həbsdə olan üzvümüz var. İki nəfərimiz apellyasiya məhkəməsi bilirsiniz ki, 30 sutkalıq həbsdən azad elədi. Yəni, belə bir fəaliyyətə imitasiya xarakteri adı vermək, mənə elə gəlir səmimi deyil. Əksinə, Azərbaycan müxalifətini qaralamaq, onun fəaliyyətini aşağılamaq istiqamətində irəli sürülən bir iddiadır. Yəni, bu tamamilə absurddur. Mənə elə gəlir ki, Azərbaycan müxalifəti Azərbaycandakı indiki bir dövrdə avtoritar bir rejimin, qəddar bir rejimin olduğu bir vaxtda kifayət qədər normal fəaliyyət göstərir. Hansı ölkənin yüzə yaxın, məsələn, götürək də Azərbaycan əhalisinin sayını götürək və digər ölkələri götürək, məsələn. Hansı ölkədə müxalifətin bu qədər nümayəndələri, məsələn, həmin həbsdə olan adamlarda müxalifət hesab edirik. Hakimiyyətə qarşı nə olsun ki, Xalq Cəbhəsi Partiyasının üzvüdür, ictimai fəallardır, jurnalistlərdir, digərləri, məsələn, inancılı kəsimin nümunlar sadəcə olaraq hakimiyyətin mövqeyi ilə razılaşmadıqlarına görə həbsdədir. Yəni, bununla bir razılaşmalıyıq. Əgər belədirsə, yüzə yaxın həbs nə ilə bağlıdır? Əgər belədirsə, nəyə görə bütün Azərbaycan televiziyası, Azərbaycanın mətbuat məkanı birbaşa ilə Azərbaycan müxalifətinin üzərinə çirkab atır, onlar haqqında böhtanlar yayır, əgər doğrudan da bu imitasiya siyasətidir. Əksinə, Azərbaycan hakimiyyəti bu qədər məhrumiyyətlərə rəğmən, bu qədər təqiblərə, təziklərə, həbslərə rəğmən Azərbaycan müxalifətinin fəaliyyətini israrla davam etdirilməsinə daha çox qəzəblidir. Ona görə o özünə yaxın adamlar vasitəsindən, açıq etiraf eləyək, mətbuat orqanları vasitəsindən müxalifəti qaralamaq bir taktikası yürüdür və məhz də Sahib Kərimlinin bu mitinq ərəfəsində bu fikirləri söyləməsi tamamilə absurddur, tamamilə həqiqətə uyğun olmayan bir məsələdir. Yəni, bizim fəaliyyətimiz kifayət qədər Azərbaycan cəmiyyəti tərəfindən dəstəklənir, özünüz görürsünüz. Həm bunu sosial şəbəkələrdə görürsünüz, həm bizim rayonlarda üzvlərimizin, üzvlərimizə olan münasibətdə, onların rayonlarda ictimai fəal kimi aparıcı rol almağında görürük ki, Azərbaycan cəmiyyəti bizim fəaliyyətimizi dəstəkləyir, dəstək verir, təqdir eləyir. O başqa məsələ ki, məsələn, mitinqlərə insanların daha çox hissəsi qoşulmur. Yəni, uzun müddət Azərbaycan hakimiyyəti cəmiyyətdə bir xof yaradı, amma hamının ürəyincədir. Məsələn, mən son müddətdə xeyli rayonda olmuşam. İnanın, sıravi insanlar belə, hətta o, mən açıq etiraf edeyim, çox adam mitinqə gəlmək istəyir, sadəcə insanların maddi durumu buna imkan vermir. Deməli, insanlar fərqindədir bu ölkədə nələr baş verir və insanlar
fərqindədir ki, bu ölkənin müxalifəti bu ölkəni, o xalqın mənafeyi baxımından bir yana çıxara bilər və Azərbaycan hakimiyyəti bu ölkə üçün indiyə qədər heç nə eləmədiyi kimi bundan sonra da heç nə eləmək iqtidarında, gücündə və istəyində deyil. Tamam, təşəkkür edirəm sizə. Sağ olun, mən də təşəkkür edirəm. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız AXCP sədrinin müavini Gözəl Bayramlı idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.